Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyinizdən xahiş edirik. Azərbaycan da fevralın 11-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən, Bakıda və Absheron yarımadasında ara bir yağışlıqacaqı, səhər keçəcəyi, gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi günün ikinci yarısında cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 2-5 dərəcəcə isti. Gündüz 7-9 dərəcə istid, Bakıda gecə 3-5 dərəcə istid, gündüz 6-9 dərəcə istil olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunundan 771 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında abir yağını yağılacağı, bəzi yerlərdə qar yağacağı, gündüz tədricən kəsiləcəyi gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, mülayim qərb küləyi esəcək. Havanın temperaturu gecə 1-6 dərəcə istid, gündüz 7-12 dərəcə istid. Dağlarda 38 dərəcə aşağıda, yüksək dağlıq ərazilərdə 14 dərəcəyə də dey aşağıda gündüz 0,3 dərəcə aşağıda olacaq.